Azərbaycan Dövlət Film Fondunda xalq artisti, kinorejissor Rıza Təhmasibin 130 illik yubileyinə hazırlıqlarla əlaqədar aparılan yeni araşdırmalar zamanı Azərbaycan kinosu tarixinə aid unikal arxiv materialı müəyyən olunub. Aşkar olunmuş fotosənəd 1945-ci ildə Bakı Kino Studiyasında lentə alınmış Arşın Malalan bədii filminə aiddir. Bu illəri Azərbaycanın çox görkəmli teatr və kino xadimi, xalq artisti, dövlət mükafatı laureatı Rıza Təhmasibin 130 illik yubileyi qeyd olunur və biz həmin yubiley ərəfəsində müxtəlif materiallar hazırlayırıq bu görkəmli şəxsiyyətin fəaliyyəti ilə bağlı və təbii ki, bizim çox görkəmli fotoqraf, rəssam, əməkdar mədəniyyətçisi Pərviz Quliyevin arxivindən biz çox nadir arşivə alınan filminin 1945-ci ildə çəkilən filmin materiallarını tapdı. O materiallar Şuşa üzərində idi və təbii ki, orada maraqlı fotodur. Bu foto ilk dəfədir ki, nümayiş olunur. Buna qədər bu fotonu heç kim görməyib. Bugünə də heç bir kino tədqiqatında istifadə olunmayan bu fotoşəkil bərpa olunmuş formada Dövlət Film Fondunun rəsmi saytı və sosial media hesabları vasitəsilə ictimaiyyətə təqdim olunur. Film Fonddan verilən məlumata görə Şuşa üzərində olan fotolar tamaşaçılar tərəfindən daha maraqla qarşılanır. Bu foto bizə hədiyyə olunub, Dövlət Film Fondunda saxlanılır, biz onu heç yerə verməyə hazırlaşmırıq və əksinə bizim fondu zənginləşdirəcək. Biz daima axtarışlıyıq, biz mütəmadi olaraq görkəmli xadimlərin ailələri ilə, görkəmli xadimlərin tanışları, dostları ilə əlaqədə oluruq. Onların arxivlərindən bizə materiallar verirlər. Biz o materialları surətlərini çıxardıb onlara qaytarırıq. Bəzən onlar bizə hədiyyə eləyirlər. Qeyd edək ki, film 1945-ci ildə ekranlara çıxanda əsl sənət bayramına çevrildi. Adı Azərbaycan kino tarixinə qızıl hərflərlə yazıldı. 1946-cı ildə filmin yaradıcı heyəti Stalin mükafatına layiq görüldü. Filmin rejissoru Rıza Təhmasibin dediyinə görə, film əvvəlcə Moskvanın 2 kino teatrında ekrana buraxılıb. Tamaşaçı axınını görən kinonun rəhbərliyi filmin nüsxələrini çoxaldıb digər kino teatrlara da verdi. Beləliklə, daha 18 kino teatrdan Arşın Malçının səsi eşidildi. Günlərin qarqısı Emin Tağıyev, Təli Səhər.